Təhsil haqqında qanuna dəyişiklik olunması nəzərdə tutulub. Dəyişikliyə əsasən dövlət məktəbə qədər təhsil müəssisələrində pedaqoji fəaliyyətlə məşğul olan ali və orta ixtisas təhsilinə malik təhsil verənlərin peşəkarlıq səviyyəsi və peşə yararlığı yoxlanılacaq. Sınaq mərhələsindən uğurlu nəticə əldə edən müəllimlər bununla bağlı sertifikat əldə edəcək. Bağçalar Elm və Təhsil Nazirliyinə verildikdən sonra sertifikasiya prosesinə başlanılıbdır. Hazırda proses gedir, yəni 12 müəllim arasında baxış keçirilir, araşdırma aparılır. Onların içərisində tələblərə cavab verənlər bugün davam edirlər. Amma tələblərə cavab verməyənlərlə də bağlı dərəcələrin azaldılması, ümumiyyətlə diplomları uyğun olmayanların isə işdən uzaqlaşdırılması prosesi gedir. Burada əlbəttə müəyyən bir narazılıqlar var, amma düşünürəm ki, bu prosesin həyata keçirilməsinə ehtiyac var. Sertifikatlaşdırma prosesi həm uşaqların, həm də valideynlərin rahatlığını təmin edəcək. Bununla belə, bağçalarda daha çox ixtisaslı kadrların çalışmasına dəstək verəcək. Bağça direktoru Rəfiyə Əsədovanın sözlərinə görə, ixtisaslı kadrlar uşaqlarla doğru rəftar qaydalarından başqa, valideynlərlə düzgün münasibət qurmağı da bacarırlar. Tərbiyyəçi yalnız uşaqlarla məşğul aparmaqla iş bitmir. Onun yaradıcı fəaliyyət də olmalıdır, təşkilatçılığı da olmalıdır. Yaradıcı fəaliyyət o deməkdir ki, müəllimə yəni məşğələ verir. Məşğələni müəllimə tək bitirməklə iş getmir. O yaradıcı qüvvə olmalıdır. O nəsə orada təşkilatçılıq aparır, valideynlərlə ünsiyyətdə olur. Uşaqlar haqqında valideynlərə xəbər verir. Tərbiyyəçilər isə deyirlər ki, sertifikatlaşdırma prosesi onların inkişafına da müsbət təsir göstərəcək. Bu, həm də müəllimlərin təkmilləşməsi üçün mühüm addımdır. Bizim üçün bunun çox müsbət bir tərəfləri vardır. Belə ki, biz həm dövlətimiz tərəfindən, Elm və Təhsil Nazirliyi tərəfindən təlimlərə göndərilmişik və bununla yanaşı özümüz də fərdi şəkildə maraqlanırıq, araşdırırıq, bir çox bağçalara, yəni təlimlərə qoşuluruq, bir çox pedaqoqların ki, öz təhsil səviyyəmizi yüksəldək. Çalışdığımız qədər biz də istəyirik ki, yəni daha çox olsun belə təlimlər, biz də öz üzərimizdə daha çox yəni işləyək, uşaqların təlim tərbiyəsində daha geniş, ətraflı, yəni müasir tələblərə uyğun biz də uşaqlara elm və bilikləri biz də öz tərəfimizdən təqdim edək. Qeyd edək ki, qanun layihəsi Milli Məclisdə birinci oxunuşda qəbul edilib. Təsdiqlənəcəyi təqdirdə dəyişiklik ölkə üzrə bütün bağçalara şamil ediləcək. Tərlan Mahmudova, Emin Tağıyev, Emin Əhmədzadə, Tele Səhər.